İkinci gündən altıncı gününə keçən gecə o gecəni xüsusi əhya saxlamaq tövsiyə olunur. Əhya saxlayan bir insan o gecə çox ibadətlər var və o gecəni kim ibadət eləsə, mən hədisdə oxudum ki 170 ilin ibadətinə bərabərdir. O gecənin tövbəsi xüsusi tövbə eləməyi tövsiyə ediblər bizə. Əstəğfurullah demək, Allahdan bağışlanmaq diləmək. Və Həzrəti İmam Hüseyn ağanı ziyarət eləmək. Ziyarət-i aşuranı oxuya bilsiniz, gecə nə gözəl. Və sonda da bir dənə salam verəsiniz. 3 dəfə sallallahu aleykə ya Əba Əbdillah Üstası Kərbəlaya qəlbəmə ruhən 3 dəfə salam deyəsiniz İmam Hüseyn ağaya. Əssəlamu aleyk ya Əba Əbdillah. Ağacan sənə salam. Amma günün özü 6-cı gün. Yəni Ərəfənin gününün özü. İndi daha biz orada ola bilmədik həccilə, amma burada yığdı, hərəmiz öz yerimizdə. Xüsusi əməllər var. Rəsul-i Əkrəmin bir zikri var. Təsbih-i Rəsulillah deyirlər. Rəsul-i Əkrəmin təsbih-i zikri. O gün, yəni Ərəfə günü bu zikri eləmək tövsiyə olunur. Ərəfə gününün özü də hətta belə axşamı əhya saxlamaq tövsiyə olunur. Həm 5-ci gündən 6-ya, 6-dan da bazara keçən gecə. Əhya saxlamaq tövsiyə olunur. Və bir xüsusi duası var. Xüsusi duası var. Ərəfə gününün. İnşallah bu duanı oxuyarsınız. Həzrəti İmam Sadiq əleyhissalam buyurur, فَإِنَّهُ يَوْمُ دُعَاءٍ وَمَسْأَلَى O gün, yəni Ərəfə günü dua günüdür, məsələ günüdür. Allahdan nəsə istəmək günüdür. Nəsə istəyir Allah?